Bəlkə də Şerifdəkindən daha gərgin bir oyun gözləyir bizi. Fərqi yoxdur. Hesab biz 1-0 məğlub olsaydı, düşünürəm, eyni olacaqdı ki, ikinci oyunlar həmişə Avrokuboklarda daha gərgin keçir. İstərdik ki, oyun üstünlüyü bizdə olsun, hesabda irəli çıxaq və bizim üçün gözlədiyimizdən, düşündüyümüzdən rahat bir oyun olsun, amma hər bir ssenari hazır olmalıyıq. Bugünkü müasir futbol, xüsusilə də Avrokuboklarda ev səfər oyunlarında o qədər də fərqi olmadığını göstərir. Elə ilk oyunu götürək, səfərdə biz qələbə qazandıq. Amma biz komanda olaraq, mütləq şəkildə futbolçuların, biz məşqçilər heyəti hər bir ssenariyə hazır olmalıyıq. Təbii olaraq, istəyirik ki, turun taliyyə 90 dəqiqədə bizim xeyrimizə həll olsun inşallah.